Fevralın 8-də Moskvada Əfqanistanla qonşu olan ölkələrin yüksək rütbəli rəsmiləri və diplomatlarının iştiraki ilə toplantı keçirilib. Görüşdə Əfqanistandakı durum və bu ölkədən bölgəyə mümkün təhlükələr müzakirə olunub. Rusiyanı toplantıda Təhlükəsizlik Şurasının sədri Nikolay Patruşev təmsil edib. Telegraf.com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin analitik təhlilində deyilir. Təhlildə bildirilir ki, toplandıqda çıxış edən Rusiya və İran təmsilçiləri Əfqanıstandakı vəziyyətə görə həmişəçi kimi ABŞ-i tənqid ediblər. Onların məntiqinə görə 2000-ci illərin əvvəllərində ABŞ-in Əfqanıstana hərbi müdaxiləsi və bu ölkədə qayda-qanun yaradabilməməsi indiki ağır vəziyyətə gətirib çıxarıb. Toplantıda Çin və Hindistan nümayəndələri, Rusiyalı və İranlılar kimi Əfqanıstandakı ağır duruma görə abşiş tənqid etməyiblər. Pekin və Delhi Moskvanın anti-Qərb siyasətindən məsafə saxlayır. Maraqlıdır ki, Əfqanıstana aid toplantıda bu ölkəni nəzarətdə saxlayan Taliban təmsil olunmayıb. Taliban paytaxtı Kəbuli ələ keçirdikdən sonra beynəlxalq aləmdə legitimliyin bərpası etməyə çalışır. Ancaq nəticə hələ yoxdur. BMT-nin Talibanı Əfqanıstanın qanuni hakimiyyəti kimi tanımaq barədə qərarı yoxdur. Əfqanıstanda təhlükəsizlik problemləri həll olunmayıb. Əfqanıstana qonşu olan Mərkəzi Asiya ölkələrinin, Hindistan və Pakistanın narahatlığı azalmayıb. Əfqanıstanda iqtisadi, sosial problemlər həll olunmayıb. İnsan hüquqları səiasında vəziyyət ağırdır. Qadınların hüquqları pozulur. Qadınların işləmək və təhsil almaq imkanları məhduddur. Bundan başqa Taliban hərəkatının terrorçu əlqaida qruplaşması ilə əlaqələrini kəsdiyinə dair şübhələr qalır. Dünya Bankının analizinə görə Əfqanıstan əhalisinin təxminən 70% zəruri ərzaq məhsullarını ala bilmir. Əhalinin 90% nin tibbi xidmətlərdən istifadə imkanları məhduddur. Mərkəzin ekspertləri deyirlər ki, Taliban kənardan maliyyə yardımı əldə etməyə çalışır. Əfqanıstanın ABŞ banklarında 9 milyard dollara yaxın vəsaiti dondurulub. Vaşinqton bu maliyyəni Taliban'a vermək istəmir. Pakistan və Hindistanın Əfqanıstanla bağlı maraqları var. Hər iki dövlət Əfqanıstanla bağlı da bir-birilə rəqabət aparır. Afganıstanda başqa silahlı qruplar da var. Taliban hakimiyyəti hələ keçirinə qədər Afqanistanın Hindistanla pozitiv münasibətləri mövcud idi. Hindistan indi də afqanlara humanitar yardımlar göndərməkdə davam edir. Bu mənada Taliban da dehlilə əlaqələrdən imtina etməyib. Taliban rəhbərləri Hindistanın ünvanına kəskin fikirlər səsləndirmirlər. Hindistan Afqanistanda müxtəlif iqtisadi, sosial layihələrə 3 milyard dollar xərcləyib. Taliban dehlinin bu layihələri davam ettirməsinin istəyi Pakistan da illər uzun u Əfqanistan'a maliyyə dəstəyi verib. Taliban bir hərəkət olaraq Pakistan ərazisində yaranıb və möhkəmlənib. Buna baxmayaraq Talibanın hazırki rəhbərliyi Pakistandan aslı olmaq istəmir. Bərabər hüquqli tərəfdaşlığı çalışırlar. Məsələn Taliban Hindistanla Pakistan arasında mübahisəyə qarışmır, Kəşmirlə bağlı mövqe bildirmir. Pakistan ordusu və polisi ölkə daxilindəki radikal qruplaşmalarla mübarizə aparır. Taliban rəhbərliyi həmin qruplaşmalarla heç bir əlaqəsinin olmadığını vurğulayır. Taliban paytaq Kəbili ələ keçirdikdən sonra AB və digər qərb ölkələri ilə də münasibətlərdə gərginlik yaşanır. Qərb Talibanla əlaqə saxlamır. Təhlildə Əfqanıstan-Azərbaycan əlaqələrinə də diqqət çəkilib. Taliban Kabiləyə hələ keçirməkdən əvvəl Əfqanıstanın keçmiş hökumətlərinin Azərbaycanla sıx əlaqələri vardı. Azərbaycan Əfqanıstana yardım edir. Əfqan məmurlarının Bakıda kurslarda iştirakına şərait yaradırdı. Taliban hakimiyyəti ələ keçirdikdən sonra bu əlaqələr kəsilib. Digər tərəfdən Talibanın Azərbaycandan hər hansı istəyi yoxdur.